Növbəti videonu təqdim edirik BMW həvəskarları üçün. Bu səfər bir Troika BMW var burada. Hoşuma gəldi, istəyirəm çəkim sizlə də tanış edeyim. Əziz BMW və sürət həvəskarları. Belə bir Troika'dır. Yaxından çəkim belə göstərim sizə. Nəsəncə idi qardaş? 2001-ci il, 2 motor. 2001-ci ildir. 2 motordur. Salonu səliqəlidir, əziz dostlar. Zavaskolyuku da işləyir, yəqin ki, lük açıqdır. Maşının motoru, karobkası, vəziyyəti necədir? Heç bir problemi yoxdur. Heç bir problemi yoxdur. Bir dənə bu, yəni şüşən salmır. Ya, bir dənə o şüşən. Bir dənə bu şüşən. O nə çıxırdı, para şeydir? Başqa heç bir şey. Maşının udarı var? Yox, vuruğu qətiyyə yox. Vuruğu udarı yoxdur. Nə gözəl. Sərfiyyət nə qədərdir? 7 litrsə və 100-ə. 100-ə 7. 2 motor dediniz. Əla. Salon çox səliqəlidir dostlar. Yəni salondan da hiss olunur ki, sahibi maşına baxıbdır, baxılmış maşındır. Neçə ildir sizdə? Ardası var biraz, çox yoxdur, bir-birilə yaxınımdır. Aha, bax yaxşı. Siz zəhmət olmasa deyin, maşının qiyməti neçədir? Maşını 11.5-ə deyirəm. 11.5-ə deyirsə, real müştəri olsa, maşına baxandan sonra? Maşına baxandan sonra aparır, ürəyi istədiyi yerdə yoxlatdırar. Aha, ümumiyyətlə, haradadır maşın? Maşın Qobustandır. Qobustandır. Ha, bax yaxşı. Xoş gəlmiş orada. Əlaqə saxlayarsınız, əlaqə nömrəsində deyək izləyək. 55-18-13-23. Dostlar, zəng vurarsınız, əziz BMW ilə maraqlanan dostlar. Maşına da baxmaq istəyirsiniz, danışın. Birdən baxan olsa, biraz yaxına gəlməyorlar da. Hara istəyirsələr gələ bilər. Aha, oldu. Zəng vurarsınız dostlar, danışarsınız sahibi ilə. Mən də çöldən də çəki vəziyyətini göstərim sizə. Növbəti BMW-ni təqdim edəyəm sizə, əziz izləyicilər, məni və bir çoxlarının sevdiyi əfsanəvi E39 kuzalı bir BMW. Salon çox da səliqəli deyil, amma bəlkə kiməsə maraqlı olacaq. Əziz maşının öz vəziyyətidir, monitor quraşdırılıb, digər məlumatları sahibindən alacaq. Qardaş, neçənci ildir? 98-ci ildir. Motor nədir? 2.5. 2.5 motordur. Avtomat sürətlər qutusudur. Vəziyyət necədir? Vəziyyəti bomba çıxdı. Hər şey motor, yağ yeməyə, heç bir şey yox. Kram, hamısı qaydasındadır. Hamısı qaydasındadır. Aha, tamam. Hər şey qaydasındadır. Bu, udarı vuruğu necə? Udarı vuruğu. O da yoxdur. Cızıq qadın var, o da. Aha. Bu. Hə, onlar da. Başqa belə. Əsiz udarı yoxdur. Udarı yoxdur, yoxdur. Yox. Vəziyyəti də əladır, monitor da quraşdırılıb, qalan hər şey deyilsiniz, okeydir. Tamam. Və qiyməti neçədir? Qiyməti 8.5-dir. 8.5, aşağıda yeri var. Real alıcıya yadında danışma olmaq. Harada baxa bilərlə maşını? Burada qara-qara yerdə baxa. Qara-qara yerdə. Əlaqə nömrəsini verək müştərilərə? Aha, verir. 055 271 96 16. Zəng vurarsınız, əziz dostlar. Çöldən də çəkim göstərir maşının vəziyyətini sizə. Növbəti E39 kuzalı BMW. Salonun, tanış olun salonu göstərim sizə. Avtomat sürətlər qutusu, monitor quraşdırılıb. Neçənci ildir qardaş maşın? 98. 98-ci ildir. Motor nədir?
Motor nədir? Mühərrik. 2.8. 2.8. Tekvanus, maşallah. Vəziyyət necədir? Motoru, karobkası filan. Super. Superdir. Heç bir problem yoxdur. Uları vurulu. Yox. Qiymət necə deyirsiniz? 9.5. 9.5. Real müştəri olsa razılaşma olar? Bəli. Olar. Lap yaxşı. Əlaqə nömrəsi? 055 251 866 Əziz dostlar və BMW həvəskarları növbəti BMW-ni çəkibsizə göstərmək istəyirəm Y39 Kuzada növbəti bir BMW var, xoşuma gəldi İstəyirəm çəkibsizlə tanış edeyim Avtomat sürətlər qutusudur və digər məlumatları indi sahibindən alacağım. Neçənci ildir qardaş? 96-dır ili qardaş. 96-cı. 2.8 Tekvanusdur. 2.8 Tekvanus. Heç bir problemi yoxdur karobkada, motorda, kadavoyunda heç bir problem yoxdur. Vəziyyəti yaxşıdır. Əladır, maşında heç bir problem yoxdur. Real alıcı gəlsə, real. Bir dənə zəhmət olmasa biz sualıma cavab verin. Udarı vurub olub yoxsa? Qəti, qəti maşında udar vurub yoxdur. Motorda, karobkada hər heç bir problem yoxdur. Karobka ideal, motor ideal, motor təzə yığılıb. Heç bir problem yoxdur. Qiymət nədir qardaş? Qiyməti 7500-də deyirik. Aha. Əlaqə nömrəsi? Əlaqə nömrəsi 055 600 03 17. Əla. Sən furasız dostlar, əlaqə saxlayarsınız sahibinə. Maşınlar da baxmaq olar? Maşın Nərmanovda. Nərmanovda. Nərmanovda sürülür maşın. Gündəlik də sürülən maşındır. Yəni, heç bir problemi, yəni qızdırmaq, yağ azaltmaq falan heç nə yoxdur. Aha, oldu. Çıxım çöldən də çəkim göstərim izləyicilərimizə. Növbəti BMW artıq biraz əvvələ gedirik Y36 Kuza çəkim sizə göstərim arxada kolonkalarda quraşdırılıb musiqi həvəskarlar üçün nəzər alsınlar il nədir qardaş? İli 94-dür qardaş Vuruğu, udarı yoxdur qəti, motor yağ imir, difində səs yoxdur, karobka atmalıda söhbəti yoxdur, heç bir şey. Mexanikadır? Mum roldur, mum başdırdı, hər şey. Orijinal iPhone-dur, kolonkalar hamısı orijinaldır, CT-dir, hər şeydə olmaşın. Motor nədir, soruşmadım? Motor 1.6 motordur, SEP motordur, M43. Yəni bu motorlar BMW sürənlər bilir ki, yəni bu motorlar necə daş döyən motordur, yəni heç bir dağılmalıda söhbət olmur motordur. Aha. Qalan da maşın yeni kraskadan çıxıb, yeni motor yığılıb, hər şey yenidir, demək olar ki, faralar, zatlar, hamısı təzədir. Maşında heç bir xəstələ bilən. Lap yaxşı. Çöldən çəkib göstərəcəm. Bir dənə zəhmət olmasa qiymətini deyin. Qiyməti 5500-ə deyirəm. Yəni, real alıcı olsa, qiymətdə indirim eləyəcəm. Bir əlaqə nömrəsində zəhmət olmasa. 70 Aha. 600 Aha. 03 17 03 17 Harada maşına yaxınlaşıb baxa bilər izləyicilər? Maşın Xırdalanda da baxa bilərlər, amma Nərmanovda da baxa bilərlər iki yerdə. Hə. Tamam. Sən fransız dostlar, əziz BMW həvəskarları sahibi ilə danışarsınız. Və növbəti Y39 BMW BMW həvəskarlar üçün səliqəli salonu var, qaydasındadır
Her şey okeydir. Salonda bir çətinlik yoxdur, bir nöqsan yoxdur. İl nədir? 99. 99-cu ildir. Motor nədir? 2.5 turbo dizel. 2.5 turbo dizel. Aha, birinci səfərdə dizel gördüm axır ki burada. Dizel Y39. Sərfiyyət nə qədərdir? Şəhərçi benzinləri bilirəm. Şəhərçi sürməkdən çox şey asılıdır. 8 litr, 9 litr, amma trasta 5 litr. Trasta 5 litr. Yaxşı. Y39 alırsan və ekonomiyanı sürürsən. Qəşəng bir şey. Vəziyyət necədir motorunda, karubkasında? Motor yaxşıdır, karubka yaxşıdır. Yəni karivan, udarı belə bir yüngül var. Qırlı. Hə. Dəydi. Kalimvan da sıkıdır, bir bazı problem edir. Bir dən bakdakı nasos. Bakın nasosu və kalimvanın da çıxı. Qalan hər şey okeydir. Bəli. Aha. O birinci səfərdir, mən maşını satan görmüşəm. Birinci səfər yox, olur amma çox nadir hallarda. Nəyə var onu deyir. Yəni, çəkirəm maşını, çox çəkirəm. İzləyicilər də yazırlar ki, nə oldu, hansı maşına yaxınlaşsın, deyirlər ki, ideal vəziyyətdədir. Düz deyə, mən belə çalışıram ki, şey maşına yaxınlaşmayayım. Tökülən maşınlara çox vaxt yaxınlaşmıram. Seçirəm, yaxşı maşınları seçib çəkirəm. Normal haldır ki, yaxşı maşında yaxşı vəziyyət olacaq, amma nöqsanı deyən olmur da çox var. Bir de üzdə görünəndir. Əlbəttə ki, o heç. Xırda nüanslar da onlar əslinə qalanda. Əsas maşına baxmışsınızsa, maşın demək ki, bəli, uzun illər sahibində necə deyərlər, qulluq eləyəcək. Allah bazar versin. Çox sağ olun. Qiymət nədir? 10.700-ə deyirəm. 10.700-ə. Real müştərisi razılaşma olacaq? Bəli. Olar. Çox güzel. Maşını hansı tərəfdə baxmaq olar? Hansı... Yasamalda. Yasamalda maşını baxmaq olar? Yasamal polis idarəsinin yanında. Aha, çox güzel. Bir də zəhmət olsa əlaqə nömrəsi verək müştərilərə. 055 535 1137. 1137. Təşəkkür qardaş. Çıxım söldən də çəkin vəziyyətini göstərim izləyicilərimizə. Abla. Basarmışdın. Yəsən şeyə düşdün. Yox. Qapı yaxşı bağlamamışdı. Çox sağ ol. Əziz dostlar, əziz izləyicilər, növbəti maşın və artıq sükandan da tanıdır, salondan da tanıdır. BMW-dir, bu səfər Y60 Kuza. BMW göstərəcəm sizə. BMW sevənlər yaxın otursunlar. Videonu axıracan izləyin və təbii ki, kanalımıza da abunə olmağı unutmayın. Keçirik maşına. 320 min kilometr yürüşlə bir BMW var burada. Nəsən cildir? 2005. 2005-ci ildir. Avtomat sürətlər qutusu. Bə, motor nədir? 2.5 qoşa vanus. 2.5 qoşa vanus. Bəli. Lüku da var. Lüku da işləyir. Yəqin ki, pes filan hər şey işləyir. Bütün funksionallıq işləyir mi? Hər hansı. Bütün funksionallıq da işləyir. Yəni problem yoxdur. Motor karbkası necə? Heç bir nə problem yoxdur. O da yox. Və udarı yoxdur ki? Udarı da yoxdur. O da yoxdur. Şo, rahat maşını yəqin ki, istənilən yerə yoxlatdıra bilərlər. Problem yoxdur. Çövrə rənglənib, kosmetika olub, amma udar yoxdur. Rahat maşını da pub yoxlatdıra bilərsiniz. BMW sevənlər, əgər maraqlı olsa sizə, sahibinlə əlaqə saxlayarsınız. Əlaqə nömrənizi zəhmət olmasın. 070-919-0938. 0938. Zəng vurarsınız, sahibinlə danışarsınız, maşına da harada baxa bilərlər şəhərdə? Babək prospektində, Əhmədlidə. Lap yaxşı. Yaxınlaşıb maşına da baxa bilərsiniz əlbəttə ki, görüşə bilərsiniz, danışa bilərsiniz, razılaşa bilərsiniz. Kısaca qiymət nə olur? Qiymət 16 min deyilir, amma real alıcı olsa razılaşmaq olar. Real alıcı olsa razılaşmaq olar. Əla, maşına baxandan sonra real alıcılarla da razılaşmaq mümkün olacaq. Odur ki, maraqlıdırsa sizə zəng vurarsınız sahibi ilə və sizi çox intizarda saxlamayın, çıxım çöldən də maşının vəziyyətini çəkim göstərim sizə.